Bu aşiya məsələsinə birinci deyilir ki, restoran sahibi düzbucaqlıq formasında olan masalara dairəvi örtük alır. 12 masa var. Bir də deyildirdi ki, taxta və plastik masalardı. Eni 2.4 dur, uzunluğu isə 1.8dir masanın. Birinci soruşulur ki, masanın üzərinə tam örtən, ə, masanın üzərinə tam örtən ən kiçiyi sahəyə malik süfrənin sahəsini tapın. Məsal masa düzbucaqlı formasındadırsa, onun üzərini tam örtəndəyisə, düzbucağın xarisinə çəkilmiş dairədən gedir söhbət. Düzbucağın xarisinə çəkilən dairənin e, diametri düzbucağın diaqonalıdır. Düzbucağın diaqonalı onun eni ilə uzunluğunun kvadratları cəminin kök altı ifadəsinə bərabərdir. Diaqonal oldu 3, deməli diametr də 3-dür. Onda radius 3-ün yarısı, yəni 1.5-dir. Sahə pir kvadratı ilə hesablanır. Bu da edir 1.5-in kvadratı 2.25. 2-ci misalda deyilir ki, yəni 29-cu misalda deyilir ki, 75% taxta qalanı plastik masadır. Təsadüfən seçilən 3 masadan hər birinin, mən bura yazmışam, birinin, hər birinin taxta olmasını tapaq. Deməli əvvəlcə 12-nin 75%-ni tapıram, 9 edir. 12-nin 25%-i 3 edir. Baxın, iki üsulla həllini deyəcəm sizə. Bütün ə, mümkün halların sayı 12-dən kombin 12-dən 3-dür. Onda olur 12 faktorial bölək 12-dən 3-ü çıxmışam, 9 faktorial vurulsun 3 faktorial. Və bu da edir 220. 9 elementdən 3 kombinzon ə, elir 9 faktorial bölək 3 faktorial vuraq 6 faktorial bu da edir 12 vurulsun 7. Mümkün ə, yəni ə, ehtimal A hadisəsinin ehtimalı mümkün halların sayı və əlverişli halların sayıdır. Əlverişli hallar halları sürətlə mümkün hallar məxrəcdə yazıram. Cavab edir 55də 21, amma daha asan üsulu budur. 12də 9 birinci masanın ə, plastik taxta olma ehtimalı. Masanın biri getdi, yerdə qaldı 11 masa, 9 taxtadan da biri getdi, yerdə qaldı 8 taxta. Masa. Daha sonra olur 11də 8 ehtimalla ikinci masanın taxta olma ehtimalı. Yenə masadan biri getdi, 10 masa qaldı, taxtalardan da biri getdi. 7 masa qaldı. Onda olur ehtimal 10də 7, hasil də olur 55də 21. Bu üsul mənəcə daha rahat üsuldur. 3-cüdə deyilirdi ki, Ə, diaqram verilmişdir. Dəlirsə hər gün orta axşam yeməyində diaqramımda göstərildiyi qədər masaların faizi dolur. 1-ci 40% dolur, 2-ci 60, 3-cü 80%. Faiz. Hər masa 10 nəfərlik yer tutursa, gün ərzində neçə e, yer istifadə edilir? Deməli 40, 60, 80%-in cəmi edir 180%. Faiz. Masalarımızın sayı 12-dirsə, Aydın məsələdir ki, bir masa səhər ayrı insan otura bilər, günorta ayrı, axşam ayrı. Ona görə 180% 100%-dən böyük olur da. Yəni hər şeyin 100%-i 180% olur. Bir masada 2 nəfər otura bilər pələ. 2 nəfər ayrı-ayrı vaxtlarda oturur. Onda 12-nin 180%-ni tapanda 12-ni 180-ə vurub 100-ə bölürəm. Hər masada 10 nəfər e, oturduğu üçün e, aldığım cavabı da ona vururam. Cavab elə 216. Deməli gün ərzində Ümumi restoranda 216 nəfər e, yer zanət edir, yəni yerdə oturur. Cavab etdi 216. Bu günlük bu qədər.